Ölkə ərazisində müşahidə edilən qeyri-sabit hava şəraitinin nə vaxta qədər davam edəcəyi açıqlanıb. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün ilk xəbər buraxılışını təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Yeni münaqişələr, yeni qeyri-sabitlik ocaqları yaranır. Prezident İlham Əliyev və Aleksandr Lukaşenko mətbuata bəyanatlarla çıxış etdi. Qismət bugün əymiş, bugün gətirdik, dəfn elədik. Birinci Qarabağ müharibəsində itkin düşən Novruz Quliyevin nəşi 32 il sonra torpağa tapşırıldı. Güclü külək əsəcək, şimşək çaxacaq, dolu düşəcək. Ölkə ərazisində gözlənilən hava şəraiti açıqlandı. İndi isə təfərrüatı ilə. Dünyada vəziyyət sürətli olaraq mənfi istiqamətdə dəyişir. Bu sözləri Prezident İlham Əliyev Belaruslu həmkarı Aleksandr Lukaşenko ilə mətbuata birgə bəyanatlar zamanı səsləndirib. Dövlət başçısı MDB məkanında təhlükəsizliklə bağlı məsələlərin müzakirə edildiyini də açıqlayıb. Мы также сегодня обсуждали вопросы, связанные с безопасностью в нашем регионе, на пространстве СНГ. Biz bugün həmçinin regionumuzda, MDB məkanında təhlükəsizliklə bağlı məsələləri müzakirə etdik. Mən Aleksandr Qriqoryeviçə Cənubi Qafqaz regionunda post-münaqişə şəraiti haqqında məlumat verdim. Təbii ki, dünya siyasətinin aktual məsələləri üzrə də fikir mübadiləsi apardıq. Dünyada vəziyyət sürətlə və bir qayda olaraq mənfi istiqamətdə dəyişir. Yeni münaqişələr, yeni qeyri-sabitlik ocaqları yaranır. Təəssüf ki, bir qayda olaraq mövcud münaqişələr öz həllini tapmır. Cənubi Qafqazda Azərbaycanın beynəlxalq hüquqa, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə, BMT-nin nizamnaməsinə və bütün dünya ictimaiyyətinin bu gün tanıdığı beynəlxalq humanitar hüquqa tam uyğun olaraq hərbi siyasi yolla həll etdiyi münaqişə istisna olmaqla. Ustavom ООН и международным гуманитарным правом, что призвано сегодня всем мировым сообществом. Belarus prezidenti Aleksandr Lukaşenko isə Qarabağda görülən işlərə diqqət çəkib. O, işğaldan azad edilən torpaqlarımızda aparılan yenidən qurma işləri ilə bağlı təklif də irəli sürüb. Вы живете в раю. У вас райская природа. Siz cənnətdə yaşayırsınız. Sizin təbiətiniz cənnətdir. Torpaqlarınızı qaytarmağınız və onu dirçəltməyiniz əsrlər boyu, uzun illər yaddaşlarda qalacaq. Bütün bunları ona görə deyirəm ki, əgər həmin torpaqların dirçəldilməsi üzrə bu böyük prosesdə bizə yer tapılarsa, onda bu yükün altına girməyə hazırıq və bu sizin üçün sərfəli olacaq. Məsuliyyətlə bildirirəm ki, biz bunu böyük məmnuniyyətlə və dünyada heç kimin edə bilməyəcəyi səviyyədə edəcəyik. Притом ответственно заявляю, сделаем так, как никто больше в мире не сделает. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Ankara'da Gürcüstanın baş naziri İrakli Kopağiti ilə birgə mətbuat konfransı keçirib. Erdoğan çıxışı zamanı Bakı-Tbilisi-Qars dəmir yolunun əhəmiyyətindən danışıb. Dövlət başçısının sözlərinə görə yolun yenidən tam potensialı ilə fəaliyyətə başlaması istiqamətində işlər davam edir. Türkiyə Gürcistan ilişkilerinin önemli bir sütununu bölgesel işbirliği projeleri oluşturuyor. Tarihi İpek yolunu raylar üzerinden hayata geçiren orta koridorun bel kemiği olan Bakü-Tiflis-Kars demir yolunun yeniden tam kapasiteyle faaliyete geçmesi için çalışmalarımızı sürdürüyoruz. Diğer ulaştırma ve enerji projelerinde de birlikte çalışma irademizi bu vesileyle teyit ettik. Havaalanları, limanlar, yollar, yenilenebilir enerji üretimi ve nakli gibi Gürcistan'ın büyük altyapı projelerine desteğe hazır olduğumuzu Sayın Başbakan'a ilettim. Fransa uzun illərdir Yeni Kalidoniyada qanunsuzluqlar edir. Buranı öz əsarətində saxlamaq üçün yerli xalqı milli azlığa çevirmək üçün xüsusi plan qurur. Məhz bu siyasəti reallaşdırmaq üçün minlərlə miqrantı qanunsuz yolla adaya yerləşdirirlər. Bu azmış kimi Makron hökuməti Yeni Kalidoniya Konqresinin və xalqının idarəsinə zid olaraq adada seçki qanunvericiliyini dəyişmək qərarına gəlib. Bu isə toqquşmalara səbəb olub. Törətdikləri bu vəhşilikləri görməzdən gələn Fransa hakimiyyəti indi baş verənlərdə xarici qüvvələri. O cümlədən Azərbaycanı ittiham edir.
Uzun illərdir ki, Fransa hökuməti Yeni Kaledoniyanı müstəmləkəsi kimi əsarətində saxlamaq, habelə buranın yerli sakinləri olan kanakları asimilasiya etmək üçün kənardan minlərlə miqrantı qanunsuz yolla adaya yerləşdirir. Makron hakimiyyəti müstəqillik tərəfdarı olan kanakları milli azlığa çevirmək və miqrantların hesabına işğal siyasətini davam etdirmək üçün Yeni Kaledoniya Kongresinin və xalqının iradəsinə zidd olaraq adada seçki qanunvericiliyini dəyişmək qərarına gəlib. Fransa hökuməti miqrantların səs vermək hüququnu tanımaqla Yeni Kaledoniyanın əsarətdə saxlanılmasına referendumla da nail olmağa çalışır. Yeni Kaledoniya xalqına qarşı Fransa dövlətinin həyata keçirdiyi apartheid siyasət, Yeni Kaledoniya xalqının öz hüquqları uğrunda mübarizəsinə qarşı həyata keçirdiyi sərt cəzalar, yeni konstitusiya qəbulu istiqamətində atdığı siyasət birbaşa Yeni Kaledoniyanın xalqının hüquqlarını çox şəkildə pozur və bu Fransanın müstəmləkəçilik siyasətinin bariz nümunəsidir. Fransa rəsmiləri, xüsusən də Daxili İşlər və Dənizaşırı Ərazilər Naziri Gerard Darmanin rəhbərlik etdiyi Fransa jandarmlarının Yeni Kaledoniyada törətdiyi vəhşiliklərə haqq qazandıraraq toqquşmaların səbəbi kimi xarici qüvvələri, o cümlədən Azərbaycanı göstərib. Adanın əsl sahibi olan kanakların fikirlərini dinləmək, onların istəklərinə hörmət etmək, ən əsası kolonial siyasətdən əl çəkmək əvəzinə başqa dövlətləri ittiham etmək isə riyakarlıqdır. Azərbaycanın İttiham olunması tamamilə yol verilməzdir. Azərbaycan yalnız bölgədə insan haqlarının qorunmasına dair çağırış etmişdir və xüsusilə vurğulamaq lazımdır ki, qoşma mərəkatı tərkibində Bakı Təşəbbüs Qrupu yalnız bölgədəki insan haqlarının qorunması və Fransa dövlətinin müstəmləkəçilik siyasətinə, bu ideologiyaya son qoymasına çağırışla bağlı mühüm müddəaları özündə birləşdirir. Qeyd eləyək ki, müstəqillik uğrunda mübarizə aparan Kaledoniyalılar yerli seçkiləri silahla deyil, demokratik yolla udublar. Lakin özünü demokratiyanın beşiyi kimi təqdim edən Fransa, bütün dünyanın gözü qarşısında hərbi müdaxiləyə əl atmaqla Yeni Kaledoniya xalqının boynundakı ipi tam bağlamaq üçün son addıma hazırlaşır. Rusiya-Ukrayna müharibəsi hər keçən gün daha da gərgin vəziyyət alır. Son günlər Ukrayna ordusunun Xarkov istiqamətində geri çəkilməsi isə bir çox suallar yaradıb. Ukraynalı hərbi ekspertlər yaranan vəziyyəti şərh ediblər. Onlar bu istiqamətdə hərbi əməliyyatların, eləcə də qarşı tərəfin qazandığı uğurların uzun ömürlü olmayacağını, belə bir addımın Ukraynanın digər ərazilərdən diqqətinin yayındırılması üçün atıldığını deyirlər. Ukraynada gedən müharibədə yeni cəbhənin açılması, uzun fasilədən sonra Rusiyanın Xarkov vilayətində irəliləməsi ciddi ajiotaj yaradıb. Artıq Ukrayna silahlı qüvvələri Vulçansk rayonundan geri çəkilib. Ukrayna, o cümlədən, dünya ictimaiyyətinin bu istiqamətdə baş verən hərbi dəyişikliklər ətrafında xeyli sualları yaranıb. Mayın 10-undan başlayaraq Xarkov vilayətinin şimalında vəziyyət xeyli pisləşib və düşmən zirehli texnikanın dəstəklədiyi diversiya qrupları ilə Xarkov vilayəti ərazisinə daxil olub. Hazırda Ukrayna silahlı qüvvələri geriyə, daha hazırlıqlı mövqələrə çəkilmək məcburiyyətində qalıb. Düşmən Volçansk rayonunu və mərkəzini ələ keçirməyə çalışır. Şəhərdə şiddətli döyüşlər gedir. Buna baxmayaraq Ukrayna qüvvələri vilayətdə əksər ərazilərə nəzarəti həyata keçirməyə davam edir. Məncə düşmənin Xarkov vilayəti ilə sərhəddə geniş miqyaslı əməliyyatları inkişaf etdirmək üçün kifayət qədər ehtiyatı yoxdur. Bu, Ukraynanı ehtiyatlarını başqa istiqamətlərdən, ilk növbədə Donetsk vilayətindən çıxarmağa vadar etmək cəhdinə bənziyir. Ukrayna kəşfiyyatının rəhbəri Kiril Budanovun sözlərinə görə, düşmən bir müddət sonra Sumı bölgəsində yeni əməliyyatlara başlamağa cəhd edə bilər. Bütün bu planlar bizə yaxşı məlumdur. Hazırda vəziyyət bizim nəzarətimizdədir. Rusiya qoşunları Xarkov istiqamətində müəyyən uğurlar əldə ediblər. Lakin bunlar çox kiçik uğurlardır. Belə ki, Rusiya qoşunları yalnız boz zonada yerləşən bir neçə yaşayış məntəqəsini nəzarətə götürüb. Bəs onlar niyə belə addım atıblar? Çünki digər istiqamətlərdə uğur əldə edə bilməyiblər. Söhbət xüsusilə Baxmut, Pakrovsk istiqamətlərindən gedir. Odur ki, Ukrayna ordusunun qüvvələrini başqa istiqamətlərə çəkmək üçün Xarkov yaxınlığında əməliyyata başlayıblar. Üstəlik, onlar fürsətdən istifadə edərək daha çox ərazini nəzarətə götürməyə çalışırlar. Lakin Ukrayna qüvvələri tezliklə onların irəliləməsinin qarşısını alacaqlar. Rusiyanın bu istiqamətdə tutduğu ərazilər azad ediləcək. Xarkov istiqamətində onlar canlı qüvvə və texnika cəmləşdirmişdi. Bununla da cəbhəni uzatmağa çalışırdılar. Əlbəttə ki, onlar indiki məqamda buna nail oldular.
Amma biz tezliklə müdafiə xəttindəki bu boşluğu aradan qaldıracağıq. Qeyd edək ki, mayın 16-sında gün boyu Xarkov şəhərinin özü də daxil olmaqla bütün vilayət artilleriya atəşi altında qalıb. Birinci Qarabağ müharibəsində itkin düşən daha bir şəhidin nəşi dəfn olunub. Bu, Novruz Quliyevdir. Onun meydinin qalıqları Xocavəndin Edilli kəndində tapılan kütləvi məzarlıqda aşkarlanıb. Qeyd edək ki, 32 il sonra torpağa tapışırılan Novruz Quliyev Füzuli uğrunda gedən döyüşlərdə itkin düşmüşdü. Birinci Qarabağ müharibəsi zamanı Füzuli uğrunda gedən döyüşlərdə itkin düşən şəhid Novruz Quliyevin Xocavəndin Edilli kəndində kütləvi məzarlıqda aşkarlanan nəşinin qalıqları torpağa tapşırılıb. Şəhid Novruz Quliyevin nəşi izdihamla qarşılanıb və ailəsinin yaşadığı Füzulidəki qəsəbiyə gətirilib. Şəhidlə vida mərasimi olub. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Qismət bu gün əymiş, bu gün gətirdik, dəfn elədik, torpağa tapşırdıq. Allah şahidlərə rəhmət etsin, qazilərə can sağlığı, Allah prezidentimizə can sağlığı versin ki, bu işi biz bugünkü gün 30 illik axtarışa son qoyduq. Bir yerdə düşmüşdü elə o vaxtı. Qismət 12-də o getdi, mən qaldım. Bərabər girmişdi elə kəndin özünə. Dəfin mərasimində şəhidin ailə üzvləri yaxınları ilə yanaşı, ictimaiyyət nümayəndələri, rayon sakinləri, qazilər və şəhid ailələri iştirak ediblər. Qeyd eləyək ki, Novruz Quliyev 1964-cü ildə Füzulinin Çimən kəndində doğulub. Birinci Qarabağ müharibəsi başlayanda könüllü olaraq döyüşlərə qatılıb. Çimən kəndində gedən döyüşlər zamanı itkin düşüb. Hansı vicdanın, insafın sahibi olasan ki, xəstə uşaqların müalicəsi üçün yığılan vəsaitləri mənimsəyəsən? İnsan hər nə qədər buna inanmaq istəməsə də bu hadisə də baş verib. Belə ki, talisimiyalı uşaqlara qarşı 1 milyon manatlıq dələduzluqda ittiham edilən 3 qadının cinayət işi üzrə növbəti məhkəmə prosesi başladı. İclasda nələr yaşanıb sıradakı sujetdən biləcəksiniz. Talasemiyadan əziyyət çəkən uşaqlar üçün toplanmış vəsaitləri dələduzlu yolu ilə ələ keçirməkdə ittiham olunan şirkət sahibi Nuridə Seyidova və digər iki nəfər Aynur Bayramova ilə Aysil Məmmədovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədili ilə baş tutan prosesdə zərər çəkmişlərin mülki iddiaları məhkəməyə təqdim edilib. Daha sonra Aynur Bayramovanın vəkili Elnur Quliyev müvəkkili barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasını istəyib. O qeyd edib ki, Aynur Bayramovanın həm özü, həm də qızı xərçəng xəstəliyindən əziyyət çəkir. Onların hər ikisinin müalicəyə ehtiyacı var. Daha sonra prokuror Fariz Rzayev vəsatətə münasibət bildirib. O bildirib ki, cinayət işində 900 min manatdan çox ziyan var. Bu baxımdan həbs qəti imkan tədbirinin dəyişdirilməsi üçün əsaslar yoxdur. Zərər çəkmişlər də vəsatətin təmin edilməməsini istəyiblər. Hakimlər təqsirləndirilən şəxslər zərər çəkmişlər və şahidlərin dindirilməməsinə əsas gətirərək vəsatəti təmin etməyiblər. Bu qərara etiraz edən Aynur Bayramovanın digər vəkili Ramil Əliyev bütün məhkəmə tərkibinə etiraz etməklə Bakı Ağır Cinayətlər Məhkəməsinin sədri İsmail Xəlilovə müraciət ünvanlayıb və cinayət işinin başqa hakim heyətinə verilməsini istəyib. Müşavirə keçirən hakim heyəti etirazın baxılmamış saxlanılması barədə qərar qəbul edib. Qeyd edilib ki, etirazda Cinayət Prosessual Məcəlləsinin tələbləri pozularaq işə Bakı Ağır Cinayətlər Məhkəməsinin sədri İsmail Xəlilovun baxmasının təmin edilməsi tələb olunub. Qanunda isə birbaşa göstərilir ki, bütünlüklə hakim heyətinə verilən etiraza Bakı Apellyasiya Məhkəməsində baxılmalıdır. İttiham haqqında göstərilib ki, Nuridə Seyidova vətəndaşlardan pulları əsasən Çinar Plazadakı ofisdə alıb. İstintaq zərər çəkmiş kimi 36 nəfəri müəyyən edib. Bunlar azyaşlı övladları talasemiyadan əziyyət çəkənlərdir. Nuridə Seyidova öz qulluq mövqeyindən istifadə etməklə zərər çəkənlərdən müxtəlif məbləğlərdə pul alaraq onların övladlarının Türkiyədə əməliyyat olunmasına köməklik göstərəcəklə bağlı yalan vəd verib. Və sonda. Bugün və sabaha gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə yağıntılı hava mayın 18-i də davam edəcək. Mayın 17-si günün birinci yarısında Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində qısa müddətdə intensivləşəcəyi, şimşək çıxacağı ehtimalı olunur. Ara bir gücünün şimal-qərb keçəcək. Küləyin maksimal sürətinin 15-18, bəzi yerlərdə 20-23 metr saniyə çıxacağı proqnozlaşdırılır.
Bölgelerdə də yağıntılı hava şəraiti mayın 18-inə davam edəcək. Bəzi yerdə şimşək çıxacaq, ara bir yağış yağacaq. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakteri intensiv olacağı, şimşək çıxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimal olunur. Havanın maksimal temperaturu Aran rayonlarında 15-20, dağlıq ərazilərdə isə 4-8 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, bu saada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Bəyik vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinet 18-ci, Konnektivdə 2-ci, KTV-də isə analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.